maşını təhvil almışsın? Sən mən maşını təhvil almamış. Necə almamışsın? Haradan almışsın bəs? Oğramsız? Hə? Oğramsız maşını? Zoğruyu. Bəs onda necəcə almamışam? Hə? Maşını bağlardın bir maşını. Sən mənə təhvil vermişsən maşını? Təhsil oğul. Bəs onda necəcəsən sən burada? Yox, bəs sən mənə maşını təhvil vermişsən. Kimə vermişəm? Gəl bura dur, gəl çölə. Sən vermişsən? Nə deyirsən? Onun maşını yol qırağına kim aparır? Gəl, gəl, gəl. Bir dəqiqə. Vətəndə. Mən maşınla çölə çıxar, cəmaatın işi var. Ay qardaş, mən maşınla təhvil təslim haqqını istəyirəm. Mən ora dayanacaq. Nə ilə gətirsən? Bura bir zəhidə ilə var mı sənin? Zəhidə ilə göstər. Var da var, yazıb verir. Hanı göstər? Hara göstər? Şifahi qaydada siz iş görürsünüz burada. Hara çıxıram? Mən sənədimi istəyirəm sənə, sənədimi ver. Sən də bizim nə sənədin var? Ay ki, protokol tərtib eləsən, mənim maşını hara aparmışsan? Deyim, mən aparmamışam. Maşını dayanacaqlar. Hansı əsasla, hansı sənəd təşkilatı? 8 sali deyirəm mən. Sənəd ver mənə ki, mənim maşınım oradadır. Mən dedirəm, oğurlanır. Dayanacaqlar ilə yerindəcə protokollaşdırmalıdır. Sənin maşının, mənim maşının arxasında qabaq kamera qoşulmaqla, polis haqqında qanunu yaxşı oxumaq lazımdır. Sən mənə protokol verəcək ki, maşınımı sən aparmışsan, qoymuşsan duracağa. Bəlkə mənim maşınımda bu kalopkası dəyişdirəcək orada? Dəyişməsin, sözlə mən inanmıram. Sən xahiş edirəm. Ay qardaş, mən də səndən xahiş edirəm. Polis haqqında Azərbaycan Respublikasının Konstitusiya 12-ci maddəsini rəhbər tutun, mənə sənədləşmə işini verin. Gedək maşını təhvil ver mənə. Və harada verim? Yerində gətirin bu intərdə sahilə. Yerində. Yox, deyil, duracaqdadır. Deyil, duracaqdadır. Orada biz də bir yerdə də o apardı, duracaq. Məsələn, bir yerdə deyil. Yox, qardaş, demirsən, duracaq aparlar, 8 saat duracaqla döl maşın. Maşın məni protokollaşdırmadan hansı əsasla aparılır? Xahiş edirəm. Maşın əsasəndədir. Nə olsa əsasəndədir? Əgər maşın protokollaşdır, yalnız evokasiya dayanma durma qaydasını pozduğum təqdirdə sizin maşını cəmə duracaqla qoya bilərsiniz. Amma digər hallarda vətəndaşın müşahidəsi və yerindəcə protokollaşdırmaqla qoya bilərsiniz. Xahiş edirəm. Xeyr, qoyula bilməz. Azərbaycan Respublikasının qanunvericiliyinə mülahizələrinizə əlavə və dəyişiklik verməyin. Xahiş edirəm sizdən. Mən heç bir içkili deyiləm. Mən içməmişəm. Aparat edib, yoxlayın aparatı. Aparatı yoxlayın, neçə dərəcə göstərir? Heç mən fülləmişəm ki, iki dənə şahidim mənim buradadır. Bəli, imtina edirəm ki, çünki siz əsasız heç bir sənəd olmadan siz şifahi qaydada gəlib həkimə göstəriş verirsiniz ki, onu yoxlayın. Siz qanunvericinin tələbini bozursunuz. Bayaqdan dediniz ki, kameranın qarşısında, səsəzərin qarşısında zaps olunur ki, içkiliyəm. Mən çox söz deyə bilərəm, rəsmiyyət başqa şeydir. Mən mülahizədən çıxış edəmişəm, şəxsi və subyektiv fikirlərim olur. Birinci qrup əlirəm, belə demişim, indi ilə belədir. Birinci qrup əlirəm. Sonra. Mənə çəkdim, elə bir getdim, dəmi? Yox, sənə niyə çəkirəm? Mənə çəkdim, tamam. Hörmətli cənab polis, Azərbaycan polisi, sizdən xahiş edirik ki, mənim maşınımı sənədləşdirilməsini təqdim edin. Siz bura, siz harun yazdınız sənədi ki, özlərindən həkimə verdiniz? Bu bizim də gəlmişik, qardaş, gör nə deyəm, biz burada nə işimiz var? Həkimə deyirsiniz ki, məni yoxlasın, imtina. Zahibini ilə göstərin də. Zahibini ilə göstərin də. Ha? Zahibini ilə, mən çox söz deyə bilərim, sən zahibini ilə bu göstər. Sən həkimi də qoysan burada pis vəziyyətə. Həkim, sən nə qoydun pis vəziyyətə? Mən sənə açıq deyirəm. Mən zahibini verir, verir. Veriləcək yox, hep verir. Yox, gətirmək. Onda sən mənə necə, o zahibini verilməmişdən qabaq. Sən necə sənə tərtib elədin? Necə zahibini verilməmişdən? Zahibini verilməmişdən. Zahibini verilir, sonra sənə tərtib olur. Zahibini gəldik, yox, gətirmək gəlir. Bəs onda niyə sənə də qol çəkib verdin? Nəyə qol çəkib vermişim? Bir şey, imtina. İmtinamı mən... Necə onu mənə... Xeyr, əzizim. Xeyr, biz gördük ki, ləndə şahid var. Budur. Budur Azərbaycan səhiyyəsi, budur Azərbaycanda konstitusiyalar qanunların tələbi. Qoy bütün beynəlxalq təşkilatlar, səfirliklər və məhbub qanunlar görsün ki... Yaxşı bilirsən, amma içki içməm mən yaxşı. Mən içməm şəhər. Mən içməm şəhər. Amma bu, deyilsin, sən yanı yoxlayır. Gəl, mən yoxla. Gəl, yoxlayım.